İran dünya narkotrafikində böyük paya malikdir. Narkotik ticarəti Sepahın əsas gəlirlərindən biridir. İran cəmiyyətində narkotik maddədən istifadə edənlərin sayı e, cəmiyyətin aşağı-yuxarı 15%-ni təşkil edir ki, bu cəmiyyətin bir qismi tamamilə nar narkoman və narkotik maddələrsiz yaşaya bilməyən insanlardır. Bu aşağı-yuxarı 6.7% İran cəmiyyətinin narkotik maddələrə bulaşmış insanlarının sayəsidir. Bu da açıq bir şəkildə onu göstərir ki, İran İslam inqilabının bu qədər həbslərə, bu qədər edamlara, asmaqlara, kəsməklərə baxmayaraq İran cəmiyyətində narkotik maddələrin yayılması ilə bağlı hər hansı bir mübarizə aparmayıbdı. Apardığı mübarizə məhz narkotik maddələrin ticarətinin birbaşa dövlət əlində cəmləşməsi ilə bağlı olubdu. Və bu işi məhz İran İslam İnqilabı keşikçiləri vasitəsilə, yəni sipahi pasdaran vasitəsi ilə bunu gerçəkləşdirməyə çalışır. İran yaxın şərqdəki terror təşkilatlarını narkotik ticarətindən əldə etdiyi gəlirlər hesabına silahlandırır. Səpa, bəs bu ticarətin başında olubdu. 2 məqsədlə gerçəkləşdirib. Birincisi özlərinin yaxın şərqdə və olduqları bütün ölkələrdə terror qrupları terror şəbəkələri, casusluq şəbəkələri formalaşdırmaq üçün və onları maliyyələşdirmək üçün. İkincisi, qaçaq yollarla nüvə silahına ə, lazım olan təchizatları əldə etmək. Məs bu qaynaqları bu ıı, səbəblərdən dolayı yaradıblar, narkotik ticarəti ilə yaradıblar və istifadə ediblər və bu proseslərin hamısının başında qalsın Süleymani durmaqdaydı və bu gün də həmin ıı, qüvvələr bu ticarətin, bu ticarətin rəhbərliyini əldə tuturlar. İranın narkotik ticarətində apardığı fəaliyyətlər Yalnız finans məqsədli olmayıb. Elə Azərbaycanda da narkotikin yayılması İranın dövlət siyasətidir. Məqsəd etdikləri ölkələrdə özlərinə bağlı, qeyçsiz, şərtsiz Cümhur İslamiyə bağlı qüvvələr odaqlar yaradıb və bu qüvvələrdən özlərinin terrorist və casusluq məqsədləri üçün istifa etmək. Təəssüflər olsun ki, təəssüflər olsun ki, bu məqsəd üçün, bu məqsəd üçün e, Azərbaycanı da hədəf ölkələrdən birisi olaraq seçiblər və İranın Azərbaycanda apardığı, Azərbaycanda e, narkotik maddələrin yayılması ilə bağlı apardığı fəaliyyətlər bö ölçüdə məs. Bu məqsədə, yəni bu dövlətin özünə bağlı, qeyçsiz, şərtsiz bağlı ola biləcək qüvvələr və odaqlar yaratmağa yönəlik olurdur. Eyni zamanda Azərbaycandan həm də narkotik maddələrin Avropaya ötürülməsində bir e, tranzit yol kimi istifadə eliyibdi. Məs buna görə də İranı ən çox qıcıqlandıran hallardan biri də bu kontekstdə Qarabağın boz bölgə kimi əlindən çıxmasıdır.